Günün yeni xəbəri rəsmi YouTube kanalının dəyərli izləyiciləri hər vaxtınız xeyir videomuzu bəyənib yorumlarda dəyərli fikirlərinizi bildirin. Kanala abunə olmağı unutmayın. Bakıda intihar baş verib. Hadisə Yasamal rayonunda qeydə alınıb. Yaşı hələ ki açıqlanmayan Hüsniyə Veys qızı Babayeva özünü yaşadığı binanın 9-cu mərtəbəsindən atıb. Onun hadisə yerində keçindiyi bildirilir. Qadının həyatına qəsd etməsinin səbəbi məlum deyil. Hadisə ilə bağlı Yasamal rayon prokurorluğunda araşdırma aparılır.